Hər kəsə salam. Bu gün sizə Faberlic-in ikinci kataloq haqqında məlumat verəcəm. Kataloq indi qüvvədədir. Fevralın 10-una qədər qüvvədə olacaq. İlk öncə məsləhətçilər üçün burada aksiya var. Hər 9 manatlıq sifarişə belə bir bonus kartı əldə edirsiniz. Üçüncü kataloqda bu bonus kartları ya hədiyyəyə, ya indirimlərə çevriləcək. Onu üçüncü kataloqda biləcəyik. Kimin bəxtinə nə düşdü? Yalnız endirimlər haqqında məlumat verəcəm. Kataloqda çox vaxt eyni qiymətlər olur deyə onları çevirəcəm. Deməli, burada da kampaniya var. Hər 9 manatlıq sifarişə bir ətri 7 manat 20 qəpiyə götürmək olur. Burada isə mənim ən sevdiyim kişi ətri var. Bu amma felit sitruslu təravətli ətirdir. Həm də qalıcıdır. Burada isə Store Daimor adlanan lineykanın hədiyyə paketi var. Hədiyyə karobkası. İçində nə var? 200 ml duş geli və 150 ml bədən südü var. 6 manat 90 qəpiyə. Yenidir bu. Əvvəllər ambarda məhsulları tapmaq mümkün deyildi. İndi isə məhsullara limit qoyulub bir çox məhsullara ki, bütün məhsulları ambarda tapmaq mümkündür. Burada isə Vent Aventur'un çox gözəl təravətli ətri var. Bunun dəniz təravətli ətirdir. Ətir super qalıcıdır. Məhsulları haqqında amma məlumatım yoxdur. Yaxşı endirimdədir. Hər iki məhsul götürdüyüdə endirimli qiymətlə götürürsünüz. Təraş köpüyü isə 9 manatlıq sifarişə bir tərəş köpüyünü 5 manat 40 qəpiyə götürmək olur. Burada isə tuşlara endirim var. Yenə kampaniyada 9 manatlıq sifarişə bir tuşu 5 manat 10 qəpiyə götürmək olur. Burada isə tanıdığım bir tuş yoxdur. Ona görə heç bir məlumat verə bilməyəcəm sizə. Burada göz qələmləri endirimdədir. Rənglərini göstərim. Bunlar rənglidirlər. Burada isə hər rəng var. Qara rəngini isə mən dünənki videomda sizə göstərdim. Qəşəngdir. Qaş qələmləri superdir. Məndə 55-29 var. Ən tünd olanı şabalıdır bu. Belə göstərim sizə. Telefon biraz açıq görsədir. Bir ton daha tünddür. Mən çox razıyam bundan. Neçə vaxtda istifadə edirəm. Çox gözəldir. Tenlər də keyfiyyəti tenlərdə 10 manat 50 qəpiyə yaxşı çıxıb burada. 2 paletkası var. Burada nə var? Burada da sədəfli dodaq boyası ilə Power Shop adlanan tuş var. Bu çox təriflənən tuşlardan biridir. Dəst olaraq 9 manatlı pomadanın rəngini seçə bilirsiniz. Burada isə dodaq boyası var. Tam nəmləndirmə adlanır. Əslində 6 manatdır, amma hər 9 manatlıq sifarişə bir pomadanı 3 manat 90 qəpiyə götürmək olur. Məndə bir rəngi var. Məndə kodu 40104-dür, amma kataloqda həmin rəng çıxmayıb. Teksturasını göstərə bilərəm sizə. Belə az zərri yumuşaq pomadadır. Həm də dodaqları nəmləndirir. Qışda yaxşı pomadadır bu. Qiyməti də uyğundur burada. Burada isə 3D adlanan pomadadır. İstənilən X-in götürdüyü də hər biri 4 manat 80 qəpiyə olacaq. Məndə
belə bir rəngi var. 40.006. Baxaq görək. Budur. Belə də göstərim sizə. Gözəl pomadadır. Biraz dodaqda qaldıqdan sonra yarım matala çevrilir. Davam edirik. Yenə pomada. Mənim ən çox sevdiyim lineyka yarım mat pomada adlanır. Məndə olan göstərmişdim sizə. Qapağı belə bağlanır. Maqnitlidir. Göstərəcəm orada da. Belədir. Tamam zərsizdir. Bu rəngdə 40.061. Və bunun da probniki var. Məndə 40.062. Belə. Burada isə dırnağa qulluq vasitələri var. 3 manat 60 qəpiyə. Zimanın məhsulları yenə endirimdədir. 3 kremi, əl kremi 3 manatdır. Dodaq balzamı 2.40-dır. Sabunsa, bu sabundan 3 ədəd var idi. 3 başqa formada. Bir dənə bu qalıb 1 manat 50 qəpik. Burada verbenanın miçilyar suyu çıxıb. Yenidir bu. 3 manat 90 qəpik. Verbenanın iyi, çox ətli, gözəl olur. Burada isə eyni qiymətlərdir. Həmişə bu qiymətə çıxır məhsullar. Burada dəst super endirimdədir. 9 manata gecə gündüz kremi və gözaltı kremidir. Üz kremləri. Sonra nə var? Aha, burada da bunun haqqında məlumat verim. Keçən kataloq deməmişdim. Bu da miçilyar vadadır. Makiyaj vada, üzr istəyirəm. Miçilyar suyudur. Makiyaj silmək üçün. Amma yağlı dərilər üçün. Çünki matlaşdırır dərini. Bu isə mənim ən sevdiyim universal zolaqdır. Burundan və alından qara nöqtələri təmizləmək üçün çənədə. Üzr istəyirəm, çənədən də olur. 2 zolaq götürdükdə birini 60 qəpikdən götürmək olur. Super qiymətdir bu. Həmişə 1 manat 20 qəpiyə çıxırdı. Burada da La Creme-in yaxşı qiymətlərdir. İndirimdə 3 manatdır. Burada nələrimiz var. Duş kremi, vanna üçün krem köpük, antiperspirant. Ətirlər də fərqlidir. Burada isə 2 məhsul götürdüyü də endirimli qiymətlə götürürlər. Lavandalı və bergamot və zeytunlu lineykalar. Burada da Beauty Cafe-nin duş gelləri endirimdədir. 9 manata sifarişdə hər bir məhsulu 2 manat 40 qəpiyə götürmək olur. Burada da 2 məhsul götürdüyü də endirim var. Ağızla yaxalayıcı və diş pastası. Və sonda BioArctic-in şampunları endirimdədir 2 manat 40 qəpik. Bu qədər. Diqqətiniz üçün təşəkkürlər.